Biri var, Bahar Muradova. Aile Uşaq Qadın Komitəsinin sədridir bu adam. Allah qoymasa, Allah qoymasa bu sədridir, dəyərli izləyicilər. Təsəvvür edin, bayaq Məhbubə ana mənə danışır ki, deyir, iki körpəni saxlaya bilmirəm, 260 manat pensiyayla əlaqə saxlamışam, telegrama vurmuşam, Ailə Uşaq Qadın Komissiyasına, Bayar xanımla danışmışam. Deyir, mən sizə neyniyə bilərəm ki? Deyir, deyirəm, ay xanım, iki körpə uşaq var qalıb. Siz Ailə Uşaq Qadın Komissiyasının sədrisiniz də, mənə kömək eləyin bu uşaqları, mən neyniyim? Adama deyir ki, mən sizə heç nə eləyə bilmirəm. Bax, bu Bahar xanım 44 günlük vətən müharibəsində, özü də Qarabağdandır, bir dəfə ərazidə bu görünmədi. Bir dəfə nə Gəncə bombalananda göründü, o körpə uşaqlar qaldı, atasız, anasız qaldılar. Adam görsənmədi heç birində. Heç birində.